Salam mermiler, bugün size telefonda nece kanal, komandalara kanal yaradıb görüş təyin edib ve o linki yara paylaşmağı göstereceğim. Axtarırıq sınıflarımızı. Sınıflarımızın adının karşısına görəndə buradan biz 3 nöqtəni vuranda Manage Channels, yəni kanalları idarə et bölməsi gəlir. Burada biz kanalları görürük hal-hazırda. Aşağıda plus işarəsini vurmaqla yeni kanal buraya əlavə eləyə bilirik. Kanalın adını buraya yazırıq və bu işarəni vurmaqla kanal yaratmış oluruq. Artıq mən riyaziyyat kanalı yaratmışam. Riyaziyyat kanalının içərisinə daxil olanda burada mən kalendardan təyin etdiyim mənim görüşlər və yaxud da bu kanalda paylaşımlarım görünəcək. Bu hissəni vuranda bu kanalda yazı yaza bilirəm, mesaj yazıb göndərə bilirəm iştirakçılara, hətta səs göndərə bilirəm. Yaxşı, bu kanalın içərisində mən yeni görüşü necə təyin edə bilərəm? Görüşü təyin etmək üçün mən daxil oluram kalendar bölməsinə. Kalendar bölməsinə gəldikdə burada aşağıda bu hissəni vurmaqla yeni görüş təyin etməyi vururam. Görüşün adını yazıram buradan. Riyaziyyat. İştirakçıları av etməyə heç yoxdur. Share to channel vururam. Yəni kanalda paylaş. Axtarıram buradan sinifimi tapıram. Bu ilki tədris sinifləri bilirsiniz ki 2020 ilə başlayır. Mən 5B sinifini tapıram buradan. Göstərir ki 2 kanal var. 2 kanaldan hansında təyin edəcəmsə onu seçirəm. Yəni riyaziyyat kanalı. Hal-hazırda göstərdi. Və burada göstərir nə zaman dərs başlayacaq. Saatı buradan təyin edirəm. Tutaq ki, dərsin başlayacaq. Dəqiqəsin 1:30 və yaxud da ki, saat neçədə bitəcək. Hətta klaviaturadan da təyin edə bilərəm buradan. Dərsin vaxtın. Və təyin etdikdən sonra hər şey qaydasını nə zaman təkrarlansın burada hər həftə, hər gün və yaxud da ki hər iş həftəsi hansını istəyiriksə buradan qeyd eləyə bilərik və hər şey hazır olduqdan sonra bu işarəni vururuq və artıq bu bizim, bu görüş bizim kalendarımızda qeyd olunur. Görürsünüz, hal-hazırda görüş bura düşdü bizim kalendara. 5B sinifin içərisində. Görüşün üzərində vurduqdan sonra burada görürsünüz Share Meeting Invite var. Bak, bu işarəni vurduqda. Bak, bu işarəni Share Meeting Invite. Bizə deyir ki, bu linki harada paylaş. Mən WhatsApp'ı seçirəm. WhatsApp'ı seçdikdən sonra istənilən qrupun və yaxud da ki şəxsin adını yazmaqla həmin linki o şəxsə göndərə bilirəm. Belə. Artıq həmin linkin üzərində vurmaqla o şəxsdə mənim görüşümə, bax, üzərində bir dəfə vurmaqla Teams proqramı gələcək və Teams proqramının üzərində vurmaqla görüşə belə asanlıqla qoşula bilər. Bu qədər. Çox sağ olun. Hə, bir dənə zəhmət olmasa, hə. Daxil ol. Gəlin yoxlayaq görək bu necə baş verir. Hal-hazırda mən görüşü başladıram elə özüm də linkin üzərinə. Və həmin şəxs də linkin üzərində vurmaqla bu görüşə yox qoşula biləcək. Əgər siz görsəniz, görəcəksiniz ki bir-bir görüşə qoşulanlar var. Bu yuxarı hissədə vurmaqla görüşə kimlərin qoşulduğun və burada gözləyənləri, hətta görüşə gözləyənləri belə görüb bilirsiniz. Bəzən görəcəksiniz ki, orada görüşdə gözləyənlər var. Üzərinə vurmaqla o şəxsləri də görüşə əlavə edə bilirsiniz. Yəni Zoom-da necə edirik? Burada da eyni qayda ilə. Beləcə bütün şagirdlər link vasitəsilə də görüşə, bir görüşə yığa bilərsiniz. Görürsünüz, görüş hal-hazırda burada görünür.